Yaxın bir ay, ay yarım ərzində Xətai rayonunda daha bir modul tipli xəstəxana inşa ediləcək. Prezident İlham Əliyev Xətai rayonunda modul tipli hospitalın açılışından sonra bir neçə televiziya kanalına müsahibəsində belə deyib, bildirib ki, indi açılış olan hospital 800 çarpayılıqdır. Yeni xəstəxanada isə 1300-ə yaxın çarpay olacaq. Beləliklə, təqribən 2 ay ərzində 2000-dən çox xəstəni yerləşdirmək mümkün olacaq. Dövlət başçısı modul tipli xəstəxanaların inşasının davam edəcəyini deyib. Ümumiyyətcə bildirməliyəm ki, hal-hazırda ölkəmizin 45 xəstəxanasında koronavirus xəstələri müalicə alır və onu da bildirməliyəm ki, bu xəstəxanaların 36-sı mənim sərəncamımla inşa edilibdir son müddət ərzində. Və təsəvvür etmək çətin deyil ki, əgər bu xəstəxanalar tikilməsəydi, indi biz hansı problemlərlə üzləşə bilərdik? Və beləliklə, bugün kifayət qədər bizim borç çarpaylarımız var hələ ki, ancaq biz hər bir vəziyyətə hazır olmalıyıq. Bildirməliyəm ki, yeni istifadə verilmiş yeni klinikada hal-hazırda 350 xəstə müalicə alır və qısa müddət ərzində orada çarpayların sayını biz 700-750-yə çatdıracaq. Ona görə hesablamaq çətin deyil ki, qısa müddət ərzində biz yəni burada 2100, əlavə 15 modul tipli xəstəxanada 3000, yeni klinikada əlavə 350 və beləliklə 5000-dən çox xəstənin biz yerləşdirə biləcək əlavə, əgər buna ehtiyac yaranarsa. Dövlət başçısı dünyada koronavirus xəstəliyinin daha geniş vüsət aldığını diqqətə çatdıraraq bildirib ki, bəzi ölkələr yumşalma tədbirlərindən sonra xəstəliyin yayılma tempinin genişləndiyini gördülər. Ona görə də indi dünyada bir çox ölkələr yenidən məhdudlaşdırıcı tədbirlərə qayıdırlar. Hesab edirəm ki, bu düzgün qərardır. Çünki bugün bu xəstəliyin tam müalicəsi üçün peyvənd mövcud deyil. Belə olan halda yoluxmaların sayı arta bilər. Nə qədər çox insan yoluxursa, o qədər də çox insan bundan sonra da yoluxa bilər. Bizə gəldikdə biz bəri başdan bütün qabaqlayıcı tədbirlərin görülməsi ilə vəziyyəti nəzarətdə saxlaya bildik və bugün də vəziyyət nəzarət altındadır. Baxmayaraq ki, hal-hazırda gündə haradasa 500 yeni insan xəstələnir, yəni yoluxma templəri yüksəlibdir. Ancaq vəziyyət nəzarət altındadır və əlbəttə biz pandemiyanın ilk günlərindən çox önəmli addımlar attıq. Mən deyə bilərəm ki, fevral ayında bizim cəmi 6 laboratoriyamız var idi. Hal-hazırda bu laboratoriyaların sayı 29-a çatıb və 15 yeni laboratoriya sifariş edilib, yoldadır, gələcək və bu 44-ə çatacaqdır. Və bu, bizə imkan verəcək ki, daha çox testlər keçirək. Onu da bildirməliyəm ki, 500 mindən çox test keçirilib bugünə qədər və adam başına düşən testlərin sayına görə Azərbaycan dünyada haradasa 40-cı yerlərdədir. Prezident İlham Əliyev deyib ki, məhdudlaşdırıcı tədbirlərin görülməsi ilə bağlı addımlar vəziyyətə uyğun şəkildə atılır. Bu addımların əsas məqsədi insanlarımızı, onların sağlamlığını, həyatını bu xəstəlikdən qorumaqdır. Pandemiya dövründə bütün imkanlarımız səfərbər olunmalıdır ki, biz bu vəziyyətdən az itkilərlə çıxa bilək. Dövlət başçısı karantin qaydalarına əməl etməyənlərə ciddi xəbərdarlıq edib, bu kimi hallara polisin adekvat reaksiya verəcəyini qeyd edib.